Ramazan Pazarı'nda nöbete kenar krizi seçilen bir getirmesi kararı alındı. Sizce bu kararın verilmesine sebep nedir? Aslında Azerbaycan'da seçkilerin növbədə kənar olacağı haqqında bir neçə ay əvvəldən də məlumatlar getdi. Hətta bir ara mart ayında seçkilərin olacağı haqqında çox ciddi fikirlər də səsləndi. Amma ondan sonra artıq rəsmi cəhətdən, rəsmi şəkildə informasiya veriləndə ki, oktyabr ayının 17-sində bu ilin prezident seçkiləri keçiriləcək. Elə düşünüldü ki, yəqin ki, seçkilər normal vaxtında keçiriləcək. Açığı, prezident seçkilərinin növbədən kənar keçiriləcəyi haqqında sərəncam cəmiyyətdə şok effekti yarattı. Düzdür, gözlənilirdi. Yenə deyirəm, bəzi narahatçılıqlar vardı. Son zamanlarda Azərbaycanda hakimiyyət daxili savaşın getdikcə qızışdığı haqqında məlumatlar var. Müəyyən klanların bir-birinə üstün gəldiyi haqqında məlumatlar var. Bütün bu məlumatların fonunda bu qərar bəlkə də gözlənilən idi. Amma siyasi təmayüllər baxımından, siyasi təamüllər baxımından, siyasi oturuşmuşluq və siyasi nizamın, siyasi sistemin işləyişi baxımından məncə son dərəcə yanlış, son dərəcə tələsik, son dərəcə erkən bir qərar oldu. Ən müxtəlif informasiyalar var, niyə növbədən kənar seçkilər təyin olundu deyə. Hakimiyyət daxili qrupların əvəzlənməsi məsələsi var. Hakimiyyətin artıq başqa bir namizədə devr olunması məsələsi var. Amma məncə sadəcə müxalifəti və beynəlxalq aləmi fakt qarşısında qoyma cəhdidir. Və bir də təbii ki, bizim bilmədiyimiz bəzi məsələlər var ki, ola bilər ki, Azərbaycan hakimiyyətinin daxilində məsələ o qədər gərgindir ki, bizim bilmədiyimiz şəkildə müəyyən addımlar atırız. Ola bilər mi seçkilərə bir neçə gün qalmış yaxın zamanda İlham Əliyev öz namizədini geri götürüb Mehriban Əliyevin namizədini verilsin? Valla, Mehriban Əliyevanın namizədliyi məsələsi uzun zamandır, yenə gündəmdə var. Mən ilk başdan bu müzakirələrin ilk qızışdığı zamanlardan Mehriban Əliyeva variantının olacağına inanmıram. Mən Azərbaycanda İlham Əliyevin fars major bir vəziyyət olmasa, yəni yenə deyirəm, bizim gözləmədiyimiz və bilmədiyimiz informasiyalar varsa, onu demək olmaz. Yəni müxtəlif söhbətlər var, xəstəliklə bağlı, digər məsələlərlə bağlı. Mən şəxsən bunların heç birinə ehtimal vermirəm. İlham Əliyev son dərəcə işinin başında və vəziyyətə hakim kimi görünür. Mən düşünürəm ki, İlham Əliyev növbəti prezidentli namizəd olacaq və prezident olacaq. Sadəcə ölkənin ola bilər idarə etməsi, prezident administrasiyasının ləğv olunması, birinci vitse-prezidentlik statusunun genişlənməsi, oturuşması məsələləri filan ola bilər. Yəni, ölkə idarə etməsində birinci vitse-prezidentlik institutu prezidentə çox ciddi kömək eləyəcək və prezidentin bütün işlərini xüsusilə daxili siyasətdə görəcək. Amma mən Mehriban Əliyevanın namizəd olacağına, Mehriban Əliyevanın, İlham Əliyevin ölkənin idarəsini, prezidentliyi Mehriban Əliyevaya verəcəyini nəsə təxmin eləmirəm. Çünki Heydər Əliyev üsul idarəsində, Heydər Əliyev sistemində, Heydər Əliyevin oğlunun sistemində bu məsələ yoxdur. Mən inanıram ki, force major olmasa, beynəlxalq təsirlər, daxili təsirlər birləşib deyək ki, ölkədə hakimiyyəti dəyişməsə, İlham Əliyev təkcə 4-cü dəfə seçilməyəcək, 5-ci, 6-cı dəfə də olacaq. Müxalifət liderləri artıq seçkini boykot etməyə elan etdi və dinc mitinqlər olacağını söylədilər. Sizcə bu nə dərəcə doğru qərardır? Əslində, prezidentin bu növbədən kənar seçkilər haqqında fərmanınla, sərəncamınla sonra müxalifət liderlərinin təbii ki, söhbət ciddi müxalifətdən gedir. Eləyəcəyə başqa bir şey yoxdur ki. Yəni, kim 4 gündə, 5 gündə bütün bu gücləri səfərbər eləyib, bütün bu resursları səfərbər eləyib prezident seçkilərinə qoşula bilər? Məncə, heç kim. Yəni, müxalifətin aktiv şəkildə bu oyundan kənarda qalması üçün zaten bu addımlar atılıb və burada müxalifəti qınamalı bir şey yoxdur. Ümumi qınamalı bir şey odur ki,
Hələ mən bir il bundan əvvəl Qaynar Qazanda müsahibə götürəndə soruşmuşdum. İl yarım bundan əvvəl soruşmuşdum ki, bəs prezident seçkilərində gecikmirsizmi? Yəni, o baxımdan müxalifətin qınamalı bir tərəfi odur ki, prezident seçkiləri bitən günündən etibarən yenidən prezident seçkiləri uğrunda hazırlığa başlamalıdır. O ayrı. Bu, ümumi sistem. İndi müxalifət ümumi şeylərdə gecikir, müxalifətin resursu yoxdur, hakimiyyət bu güclə, bu qüvvə ilə bunun üstünə gedir, qərərgahı yox, qəzeti yox, mətbuatı yox, müxalifətdən başqa nə gözləmək olar ki? Hər kəs də rahat oturub yerində. Amma prezident seçkilərinin, prezidentin bu növbədən kənar prezident seçkiləri keçirilməsi haqqında sərəncamı zaten müxalifəti seyitnotda qoymaqdır. Yəni bu müxalifəti fakt qarşısında qoymaqdır. Bu seçkini ortadan sakitcə uğurlayıb aparmaq deməkdir. Yəni, burada müxalifəti ümumi qınamağa ehtiyac yoxdur. Mən təbii ki, bu şovunun və bu oyunun içində olmayanları da anlayıram və mən aktiv boykotdan əslində yanayam. Yəni, boykot məsələsini çox gündəmə gətirmədən, çox ciddi şəkildə bu xalqın və bu millətin hüquqlarının uğrunda etiraz aksiyalarına başlamaq lazımdır. Yəni, biz Özbəkistan deyilik, Türkmənistan deyilik, sülalə hakimiyyətinə razı deyilik. Bizi bir ailə hakimiyyəti idarə eləyə bilməz. Biz bu dərəcədə aşağılanmış, biz bu dərəcədə təhqir olunmuş və alçaldılmış bir millət deyilik. Bu baxımdan çox aktiv şəkildə müqavimət təşkil olunmalıdır. Amma bu işin bir tərəfində bu aktiv boykot, pasiv boykot və yaxud da ki, bu seçkiyə qatılanları xalq düşməni eləmək, yəni, mən o şeylərdən də razı deyiləm. Mən tanıdığım adamlar var ki, onlar məsələ seçkilərə qatılırlar. Onlar da elə hesab edirlər ki, seçkilərə qatılmaqla nəyəsə dəyişə bilərlər, xalqa nəyəsə deyə bilərlər. Yəni, burada xalqın uğrunda, xalqın hüquqlarının uğrunda çox ciddi mübarizəyə başlamaq lazımdır və mən şəxsən fikir olaraq aktiv boykotdan yanayam. Çünki Azərbaycan hakimiyyəti seçkiyə qatılmaq üçün sənə heç bir şans tanımır. Heç bir şans tanımırsa, sən bu oyunun əlavə 5-ci təkrar olmağın mənası yoxdur. Amma kimsə də seçkilərə qatılırsa, kimsə də müəyyən fikirlərində bir mübarizənin o forması varsa, məncə onlara da saygı ilə yanaşmaq lazımdır.